İncisinde en çok işlenen 3000 sözün sözlere bakmaya devam edildi uşaqlar. Geldi çatdıq neçen sözü? 495. sözdəyik. 495. sözdəyik. Century, century əsr deməkdir. Ceremony, mərasim, ceremony, mərasim. Certain, amen, certain, amen. Ya da certainly, amen olaraq. Uncertain, müəyyən olmayan, belli olmayan deməkdir. Uncertain, müəyyən olmayan, əmin olmayan da demək ola bilər. Certificate, certificate uşaqlar sertifikat deməkdir. Certificate. Chain, zincir ya da zincirləmək. Unchain sözü var uşaqlar. Unchain my heart. Unchain my heart. Mühendisine qulaq asmağa sizə tövsiyə edirəm. Unchain my heart. Unchain my heart. Chain zincirləməkdir. Unchain zincirini açmaq. Unchain my heart, yəni ürəyimi bırax. Chair stool deməkdir. Chairman isə chair stool. Chairman isə sədir. Chair woman isə sədir qadın deməkdir. Təkrar baxaq sözlərə. Century əsr. Ceremony mərasim. Certain əmin. Certainly əmin olaraq. Uncertain qeyri müəyyən. Certificate sertifikat. Chain zincir ya da zincirləmək. Chair stool. Chairman chairwoman sədir. Challenge, challenge, çətinlik ya da meydan oxumaq deməkdir uşaqlar. Challenge, birini bir döyüşə dəvət edəndə challenge deyə bilərik, challenge. Ya da bir challenge bir qabağımıza çıxan çətinlik ola bilər. Challenge etkidə çətinləşən şeylər də deyilir. Məsələn, onların çoxunda görmüşsünüz, challenge seçəndə oyun etkidə çətinləşir uşaqlar. Chamber, otaq deməkdir, chamber, kamera, otaq, chance, şans. Change, dəyişmək. Change, fail olanda dəyişmək olur. Noun olanda isə uşaqlar pul, xırda pul olur. Xırda pul. Xırda pul. Çox qəribə sözdür uşaqlar. Qəşək sözdür, xoşuna gəlir. Change həm xırda puldur. Yəni, həm xırda puldur. Həm də dəyişmək sözü vardır. Dəyişmək. Channel, kanal. Chapter, bölmə, fəsil. Character, character. Karakteristik, karakteristik. Charge, yükləmək. Channel, kanal, chapter, character, characteristic, charge. Challenge, çətinlik, meydan oxumaq. Chamber, otaq. Chance, şans. Change, dəyişmək. Channel, kanal, chapter, bölmə, fəsil. Character, character, characteristic, characteristic, charge, yükləmək. To be in charge of ya da in charge of bir şeyden məsuliyyətli olmaq, bir şeyin öhdəliyində olmaq, yani to be in charge of nəyisə məsuliyyətində olmaq deməkdir uşaqlar. Qabağında çox vaxt be ilə işlənə bilər, yani bura be in charge of qoya bilərik. To be in charge of. Charity, xeyriyə deməkdir. Charity, xeyriyə. Chart, qrafik deməkdir. Chart, grafik. Chase, dalına düşmək, təqib etmək. Chase. Oğlanlar qızdan dalına düşəndə chase eləyə bilərlər. Chase deyə bilərik. Chat, chat söhbət eləmək, danışmaq ya da chat, chatlaşmaq demək ola bilər internetdə. Chip, ucuz. Chip, ucuz. Chiply isə uşaqlar chip ucuz sifətdir. Chiply zərfdir. Cheat, fırıldaqlıq etmək, cheat, fırıldaqlıq etmək, xəyanət etmək, yoldaşın yoldaşa xəyanət eləməsi cheat ola bilər. Ya da bir oyunda saxtakarlıq edirsənsə o da cheat deməkdir uşaqlar. Məsələn, nərd oyununda zərə tutursansa cheat eləyirsən. Ya da məsələn, imtihanda uşaqlar, imtihanda kopya çəkirsinizsə ya da şpaqalkadan istifadə edirsinizsə
cheat eləyirsiniz, yəni olmaz iş blokadan istifadə etmək. Check yoxlamaq deməkdir. To be in charge of məsuliyyətli olmaq. Charity xeyriyə, chart grafik, chase dəyişmək, dalına düşmək, chat danışmaq, söhbət etmək, cheap ucuz, cheaply, cheaply o da ucuz amma zərf. Cheat fırıldaq etmək, xəyanət etmək, check yoxlamaq. To be in charge of charity, chart, chase, chat, chip, cheaply, cheat, check. C hərfində yoxlar, baxın. C hərfinə cavab satmışıq. Tezdə A, B, C, D. C-ni qutaracaq tezdir. Az qaldı. Check, yanaq. Check, yanaq. Cheerful, güləriz. Cheerfully, güləriz olaraq. Ya da gülərizin zərfi. Cheese, pendir. Cheese, pendir. Chemical, kimyəvi. Chemical, kimyəvi. Chemist, kimyacı ya da əczacı deməkdir uşaqlar. Chemist, kimyacı ya da əczacı. Chemist, aptek deməkdir ya da kimyacının yeri ya da əczaxana demək ola bilər. Chemistry, kimya. Check, check. Check, yanaq. Cheerful, güləriz. Cheerfully, güləriz olaraq. Cheese, pendir. Chemical, kimyəvi. Chemical, kimyəvi. Chemist, kimyacı ya da əczacı. Chemist, əczacı, aptek. Chemistry, chemistry, kimya. Check, check. Uşaqlar, cheese sözünə burada özel bir fikir verməyinizi istəyirəm. Cheese. Cheese. Uşaqlar, şəkil çəkdirəndə bəlkə də eşitmişsiniz. Cheese deyirlər. Və cheese dediyimizdə hər kəs gülür. Yəni, ağız qulağın dibinə gəlir deyə bilərik. Cheese. Şəkildə gördüyünüz kimi ağız gəlir qulağın dibinə. Və cheese dediyimizdə, şəkil çəkdirdiyimizdə cheese deyə bilərik. O, pendirlə əlaqəsi yoxdur, amma bu da insanların cheese deyib gülməsi üçün ya da deyilər cheese. Chest, sinə, chew, çeynəmək, chicken, toyuq əti ya da düzə, chief, əsas ya da şef, child, uşaq, chin, çənə, chip, ucuz, chocolate, şokolad, chest, chew, chicken, chief, child, chin, chip, chocolate. Videoları like edirik. Videolara comment yazırıq, share. Və videoları Facebook'da paylaşırıq ki, daha çox insan faydalansın. Daha çox insan görsünlər, faydalansınlar. Və videoya comment, share bölməsində share yazmalı. Mütləq unutmayın. Çünki şərhlərinizin hamısını oxuyuram və xoşuna gəlir. Chest, sinə. Chew, çeynəmək. Chicken, toyuq əti və ya düzə. Chief, əsas ya da şef. Child, uşaq. Chin, çənə. Chip, ucuz. Chip, pardon, ucuz deyil. Chip, kompüter çipidir. Bir anda qarışdırdım. Chocolate, şokolad. Choice, seçim. Choice, seçim. Choose, seçmək. Choose fəilin uşaqlar bilsin ki, qaydası fəildir. Çetmiş zamanda bir O'sunu itirir bu fəil. Chop doğramaq. Church, kilsə. Cigarette, sigaret. Cinema, cinema. Circle, dairə. Circumstance, şərait ya da mühit. Choice, seçim. Choose, seçmək. Chop doğramaq. Church, kilsə. Cigarette, cigarette, cinema, cinema, circle, circle, daire, circumstance, circumstance, mühit, şərait deməkdir uşaqlar. Circumstance sözünə bir kənara yazın. Ümumiyyətlə bu sözləri izləyərkən bir dəftər yanınıza alıb, bilmədiyiniz sözləri yazmağınızda bir xeyri ola bilər. Circumstance sözünü uşaqlar çox az adam uşaqlar bildiyini zənn edirəm. Yəni, bir çətin sözlər sırasında gedə bilər, circumstance.
şərait ya da mühit deməkdir. Citizen, vətəndaş. Citizen, vətəndaş. City, şəhər. Civil, mülkçü. Ya da civil de deyə bilərik. Claim, iddia etmək ya da iddia. Clap, çəpi çalmaq, alqışlamaq. Class, sınıf, classic. Classic. Classroom, sınıf otağı. Clean, təmiz. Clear, aydın. Okuyorum yeniden. Citizen, vətəndaş. City, şəhər. Civil, mülkçü. Claim, iddia etmək. Clap, alqışlamaq, çəpi çalmaq. Class, sınıf. Classic, classic. Classroom, sınıf otağı. Clean, təmiz. Clear. Clear isə aydın deməkdir uşaqlar. Videoya baxdığınız üçün təşəkkürlər. Videoları izləməyə davam edin. Sağ olun.